Yeni yetmələrin 3-cü yay olimpiya oyunlarında lisensiya xarakterli turnirlərdən qayıdan Azərbaycan stolüstü tenis və üzgüçülük üzrə milli komandaları ilə görüş keçirilib. Tədbir Gənclər və İdman Nazirliyində reallaşıb. Burada Gənclər və İdman Nazirinin müavini İsmail İsmailov, Stolüstü Tenis Federasiyasının vitse-prezidenti Fazil Məmmədov, Üzgüçülük Federasiyasının vitse-prezidenti Səbu Mehdizadə, məşqçilər, idmançılar və media nümayəndələri iştirak ediblər. Nazir müavini 3-cü yay olimpiya oyunlarında lisensiya qazanan idmançıları təbrik edib və onlara təşəkkürünü bildirib. Dövlətimiz digər ölkələrə mən deyərdim ki, idman sahəsində olduğu kimi digər sahələrdə də nümunədir. Bugün idmana dövlətimiz tərəfindən böyük diqqət qayğı var. Qeyd edək ki, Tunisdə keçirilən stolüstü tenis üzrə Avropa təsnifat turnirində bütün rəqiblərini məğlub edən Yu Xinhangin Buenos Airesdə təşkil olunacaq olimpiyada lisensiya qazanıb. Slovakiya Anjelina şəhərində isə üzgüçülük üzrə açıq birincilikdə Azərbaycan milli komandasının üzvü Maksim Şemberev müxtəlif üsulla yarışlarda 4 qızıl və 1 gümüş medal qazanıb. Fatimə Alkaramova 3 qızıl və 2 bürünc medala layiq görülüb. Seçmə üzvləri Ayan Kələntərova 1 qızıl 4 gümüş, Alsu Bayramova 2 qızıl 1 bürünc, Ramil Vəlizadə 3 gümüş, Rəşad Əlquliyev gümüş və Vəli İsrafilov isə bürünc mükafatı yiyələnib.